Diqqət ilə. Hələ mən indi çəkirəmdə gör neçənci dəfədir cəhd edir, bax. Bax. Neçə dəqiqə çəkdi qızım onu park eləmək? 1-2 dəqiqə keçdi. Bax. Deməli, bəid sürücüdür 100%. Təkərlər əyri qaldı mı qızım? Bəli. Qaldı. Özü sağdakı bardurdan aralı qaldı mı? Bəli. Qaldı. Yəni kifayət qədər sağa sıxmadı da maşını. Bax mən bunu nəyə görə göstərirəm sənə? İndi hələ mən gec başladım da çəkməyə. Hamımız təcrübəsiz oluruq. Fərqi yoxdur kişi, qadın. Amma özə uşaq da deyil də, deyim ki, uşaqdır. Amma misal üçün deyəndə, danışanda bir-birimizi bəyənmirik. Misal üçün, mən bu qardaşdan danışmıram, qeybət kimi çıxmasın. Hamımız nə deyirik? Deyirik ki, qadınlar maşın sürə bilmir, qadın parklamada, döngədə, dairədə qızım çətinliyi olanın cinsiyyətinin fərqi yoxdur. Yaxşımı? İndi mən sənə bunun düzgün yöntəmini paralel parklamada, indi mən sənə bunun düzgün yöntəmini göstərirəm. Buyur, əyləci burax, dönmə siqnalını söndür. Düzləşdir rolu. Düz gedirik biz. Biraz əyləci burax. Cüzi qaza toxun. Söhbət mənim sizə verdiyim izahlarda bir dəfəyə parklamadan gedir. Bax sağda iki avtomobil dayanıb, düzdürmü? Bax bir bu Pajero, bir də qarşısındakı. Birinci gedirik, bu ikisinin arasına park edirik, paralel parklama. Birinci gedirik qarşıda dayanmış avtomobilin yanına. Bax bununla paralel dayanırıq. Çevril bax, arxalar oldu mu paralel? Bəli. Və böyür məsafəmizdə nə çox az olsun, nə çox az, təxminən 45-50 sant oldu, bəs eləyir. İndi qoy erə. Diqqətli ol. Park eləyəcəyin yer hansı tərəfdədir? Sağ tərəfdə. Deməli, sükanı hara çevirməli? Arxa-arxa sürürüksə, sükanı hara çevirsək, maşının arxası ora gedir. İndi əyləci burax və çevir sağa. Sona qədər, axıra qədər. İndi bax bura qızım, maşının bu stoykası ki var, bax bu küncü. Bu avtomobilin ucuyla bir oldu. Oldu mu? İndi düzləşdir. 1, 2. Əyləci burax. İndi bu maşının küncünü, dəyə biləcəyin küncü harasıdır? Sol küncü. Düzü, o küncü deyil, bu biri küncüdür də. Biz buradan baxanda solumuza düşür, o maşının özünün sağ küncü. O küncü qızım, bax bu alın şüşəsindən görənə qədər ged arxaya. Gördün mü? Bəli. İndi tələsmə. Bəli, sükanı sola çevirməlisən ki, maşının arxası sola, ön hissəsi sağa gəlsin. Buyur. Döndər axıra qədər. Əyləci burax. Get, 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 get. Düz oldun mu? Düzləşdir.